gün yurdumuza boz ay daxil olur. Bu ay adətən görüləcək işlərin, keçirilən bayramların, həmçinin icra edilən mərasimlərin özünə məxsusluğu ilə seçilir. Xalq inancına görə boz ay həm də qışın və ilin son ayıdır. Bu aya ilin 40-lı çağı da deyirlər. Belə inanc mətnlərindən birində deyilir ki, qışda hər şey yatıb durur. Yaz gəlib 4 dəfəyə bunlar ayıldır. Təbiətin ayılması Novruz bayramında olur. Ona görə də Novruz bayramı 4 həftədir və 4 ilaxır çərşənbə var. Bu 4 çərşənbə xalq təqvimində qışın son ayı olan boz ayın 4 çərşənbəsidir. Boz ay həm qışın, həm də ilin son ayıdır. Onun 4 çərşənbəsi köhnə ilin sonu, yeni ilin ərəfəsi kimin xalq arasında əlamətdar günlər kimin xüsusi fərqləndirilir və qeyd olunur. Boz ayda olan 4 çərşənbə müqəddəs sayılıb və təbiətin dəyişməsində 4 ünsür, su, torpaq, yel və od mühüm rol oynayıb. Buna Muxtar Respublikanın bəzi kəndlərində cəmlələr də deyirlər. Yəni, ilk cəmlə suya düşür və bundan sonra su donmur. Tədqiqatçılar 4 çərşənbənin ilk üçünün doğru üsgü, sonuncunu isə ilin axır çərşənbəsi olduğunu qeyd edirlər. Əhali boz ayda adətən bayrama hazırlaşır. İlk əvvəl bayram səmənisi qoyurlar. Xalq arasında belə bir rəvayət vardır ki, ümumiyyətlə, ildə xalq təqviminə uyğun olaraq il bölgüsü keçirilibdir. Bu ilin bölgüsü keçirilən zamanı hər aya müəyyən bir deməli gün verilibdir. 30 gün, 31 gün verilibdir. Boz aya gününə çatmayıbdır. Ona görə müəyyən bir dövrlərini gah həm vaxtı bu boz ay yəni aprel ayından və yaxud da kiçik çillədə müəyyən yaxud da fevral ayı deyək ki, bunlardan müəyyən günləri aldığına görə yəni müəyyən bir dəyişiklik olur bu ayda. Bir də ki, xalq arasında bozaya həm də deyərlər ki, bozay bozara-bozara keçər. Yəni, bozay bozara-bozara keçər deyəndə, yəni, boz bir az sərt anlamındadır. Məsələn, insana da müraciət eləyəndə deyək ki, filan kəs çox boz insandır. Yəni, bu anlamında istifadə olunur. Bozay 4 çərşənbəyə bölünür. İlk çərşənbə su çərşənbə, ikinci çərşənbə torpaq çərşənbə, üçüncü çərşənbə yel çərşənbə, dördüncü çərşənbə sonuncu çərşənbə isə o çərşənbədir. Ümumiyyətlə, bir məsələni buradan xüsusilə də vurğulamaq istərdim ki, bu çərşənbələrin bu cür düzülüşü Azərbaycanın bəzi bölgələrində fərqli cürə verilir. Ancaq aparılan araşdırmalarda, tədqiqatlara görə bu yaradılmış və yaxud da Ərgenekon əfsanələrinə görə, bu əfsanələrə görə düzülüş bu cür olmalıdır. Yəni, ilk növbədə su oldu, sonra torpaq oldu, sonra məsələn, burada insan müəyyən bir canlı yaratdılar, ona yel verdilər, hava, sonra da istilik oldu ki, bu canlansın, bu hərəkət eləsin. İstilik olmasa canlanmaq, hərəkət eləmək olmaz. Yəni, bu düzülüşə ilk növbədə bir diqqət çəkmək istərdim. Su çərşənbəsinə görə, ümumiyyətlə, bu hər bir çərşənbənin ayrı-ayrıqda inan sistemi vardır, ona tapınma, kult kimi baxıblar. Boz ayın girməsi ilə artıq ilk çərşənbə olan su çərşənbəsinə hazırlıqlar da başlayır. Çərşənbələr boyu elə hava da su, od, yel və torpaq çərşənbəsinə uyğun dəyişəcək. Belə ki, ürfan fəlsəfəsi Allahın insanı su, od, torpaq və hava kimin dörd ünsürdən yaratdığı, batinində isə ruhu yerləşdirdiyi qənaətindədir. Məhz boz ayda torpağı əkib becərməyə hazırlayan yaz dumanları başlayır. Qışda qış dumanları torpağın üzərinə inir. Ona görə də xalq içində qış dumanı qar gətirər, yaz dumanı bar kimin bir deyim formalaşıb. El inamına görə Novruz çərşənbəsində yazın nəfəsi növbə ilə suyun, ağacların, torpağın canına hoparaq onları oyadır. Ümumiyyətlə, saflıq, təmizlik rəmzi olan su həmişə müqəddəs hesab edilib. Su çərşənbəsi axşamı süfrəyə təmiz su qoymaq lazımdır. Amma həmin sudan mütləq içməlidir. Su çərşənbəyə xalq arasında həm də yalancı çərşənbə deyərlər. Nə üçün yalancı? Bu çərşənbə yalancıdır, yəni sizləri aldadar. Bu çərşənbəyə çox inanmayın, yalancı adında da göründüyü kimi yalan çərşənbə. Və yaxud da əzəl çərşənbə, ilk çərşənbə kimin anlamında da verilir. Və yaxud da sular noruzu kimin adlarının bu adlar verilmişdir. Su çərşənbəsində inanca görə ilk növbədə su üstünə gedərlər. Ancaq su üstünə gedərkən
oradan su götürməzlər. Naxçıvan Muxtar Respublikasında başqa bölgələrdən fərqli olaraq su üstünə gedərlər, su gətirməzlər. Bu suyun götürülməsi, gətirilməsi ya axırın çəkənmə ya da Noruz bayramında həyata keçirərlər. Ancaq su üstünə gedərlər. Su üstünə gedərlər və suya inanırlar. Bu nə deməkdir? Yəni suya tapınırıq, suya inanırıq. Qədim dövrlər türklər suya tapınmışlar, suya inanc kimi baxmışlar. Yəni biz bunu belə deyim, kitabı Dədə Qorqud dastanında da görürük. Salır Qazan evinin yağmalanması boyunda Salır Qazan su ilə danışdığını biz şahid oluruq. Yəni suya öz dərdini deyir. Xalq arasında belə bir deyim də vardı. Su üstə, Novruz üstə, bəxtini sudan istə. Yəni insanlar suya bəxtini deyib, bəxtindən müəyyən bir şey istəyə bilər su. Yəni su bir canlıdır. Hər bir suyun, hər bir və yaxud da torpağın və yaxud da onun bunun əyəsi vardır, yəsi vardır, onun ruhu vardır. Məsələn, xalq arasında su ilə bağlı bir sıra inanclar vardır. Qəbir üstünə gedəncə, qəbirin üstündən də məsələn su tökərlər. Su ilə bağlı xalq arasında tapmacalar və yaxud da deyimlər vardır. Məsələn, insanın yerə baxanı suyun lalaxanı, xalq arasında bununla bağlı bir çox deyimlər vardır. Ümumiyyətlə, su çəkənməsini hansı işlər görərdilər? İlk növbədə səhər tezdən durarlar, insanlar deyir, gedərdilər, bu su arxlarını təmizləyərdilər, novdanları təmizləyərdilər, ondan sonra müəyyən bulaqların gözlərini təmizləyərlər. Və bunların hamısını görürlər ki, burada bir də nə var ki, burada bunların təmizlənməsi gələcəkdə təsərrüfat işlərinə, yəni artıq belə deyim, torpaq çərşənbəsindən sonra artıq yavaş-yavaş insanlar əkinə çıxmağa başlayacaqlar. Yəni bunların da başlanğıcını buna burada qoyurlar. Su ilə bağlı inanclardan bir də deyim ki, bir nəfər deyək uzaq səfərə gedəndə onun arxasına su atılması. Yəni bu anlamdadır ki, yəni sənin yolun uğurlu olsun, yolun açıq olsun, yəni yaxşı yol. Məsələn, birinin arxasına daş atanda yəni bu ağırlıq mə pis anlamındadır. Ancaq su atılması aydınlıq anlamındadır. Su çərşənbəsində sudan fal kimi baxmaq, fala baxmaq kimi də istifadə olunur. Bu xalqımızın qədim adət-ənənələrindən biri olmuşdur. O çərşənbə suyunun da müqəddəsliyi ilə bağlı bir məsələni də vurğulamaq istəyirəm ki, həmin vaxt çərşənbə suyundan götürərdilər, gəlib əkin sahələrinə səpərdilər. Ondan sonra toyuq cüzə hininə səpərdilər, malqaranın tövləsinə səpərdilər. Bunun bir anlamı vardı ki, yəni bu artıb çoxalmaq, bolluq, bərəkət rəmzidir. Yəni su kultu bura nə qədər səpsən suyu, bu məhsul daha çox bol olacaqdır. Bundan sonra xəstələrin üzərlərinə səpərlər və yaxud da o sudan doldurub onlara verirlər, xəstələr içərlər. Yəni inanca görə su şəfa verici qüvvəyə malikdir. Yəni bu xəstələr sağalacaqdır. Belə bir deyim vardır ki, yəni Araz çayının üzərində gedib su götürəndə müəyyən xəstə uşaqları müalicə eləmək üçün bu sudan gətirirlər, belə bir söz deyərlər. Salam mələyküm sucuğaz. O da deyir ki, güya deyər ki, əleyküm salam bucuğaz. Deyir, bu uşaq xəstələnibdir, dərmanı səndədir sucuğaz. O da gəlir ki, buna deyir ki, buyurun su götürün. Və beləliklə o da su götürər, yəni bu uşağa içirdərlər və beləliklə su çərşənbəsində yəni su tapınmaq, su kultu yəni bunların insanların saflaşmasına, sağalmasına gətirib çıxarar. Xalq arasında yer çərşənbəsi də adlandırılan çərşənbə günü yer oyanır, torpaq nəfəs alır. Torpaq deyir səndən hərəkət, məndən bərəkət. Yerlər şumlanır, toxumlar səpilir və artıq yazın gəlməsi ilə işgüzarlıq da özünü göstərir. İmkansızlara əl tutmaq, yardım gözləyəni sevindirmək, torpaq ruhunu razı salmaq deməkdir. Həmin gün qan tökülsə, elin başı il boyu bəlalar çəkər deyərlər. Adamlar yığışıb küçə meydanları, həyətləri zirzibildən təmizləyər. Ağacları budayar, quru otu, ötən payızdan qalma xəzəli bir yerə yığar. Qaş qaralana dək toplanan çör çöpü, çırpını meydanlarda qalayarlar. Bundan sonra başlanan şənlik səhərə dək davam edər. Torpağı qoydum dincə, Novruz bizə gəlincə. Torpağa kəmbaxanı doğrarlar xincə-xincə. İnanca görə torpaq çərşənbəsində heyvan kəsilməz, qan tökülməz. Bu çərşənbədə torpağa elə qulluq olunur ki, torpaq ruhu razı qalsın.
Bəzi tədqiqatlar yazır ki, torpaq sərşənbəsi qara sərşənbə olur. Niyə? Bunu belə izah edirlər. Nəyə görə? Çünki torpaq həmin vaxtı qaralmağa başlayır. Ancaq bu Naxçıvan Muxtar Respublikasında bizim topladığımız etnografik çöl materiallarına görə ikinci yox, üçüncü sərşənbə qara sərşənbəsidir. Buna bəzən də ölü sərşənbə də deyirlər. Qara sərşənbə, qara bayramı zamanı icra olunan, qəbir üstündən çıxmaq zamanı icra olunan adətlərə görə qara sərşənbəsi deyirlər. Torpaq sərşənbəsində tarixən türklər torpağa müqəddəs kimi baxmışdılar. Yəni, belə deyim, torpaqdan pay olmaz deyib atababalarımız, ağbisək nənələrimiz. Torpaq bizim ant yerimiz olmuşdur, vətənimiz olmuşdur, müqəddəsliyimizin rəmzidir torpaq. Həmin çərçivədə iş növbədə əkin sahələrinə çıxarlar. Deyir, ola bilər ki, Naxçıvan Muxtar Respublikasında bizim topladığımız etnografik çöl materiallarına görə həmin günü əkinə çıxmaq olmaz bəzi yerlərimizdə, dağlıq bölgələrdə. Aran bölgələrində ancaq əkinə çıxmaq olar. Ancaq əkinə çıxa bilməsən də həmin gün əkin sahəsinə çıxmaq lazımdır və əkin sahəsinə 1-2 dənə şırım atmaq lazımdır. 1-2 dənə məsəl arxı təmizləmək lazımdır və yaxud da yəni o şum aləti ilə oranı belləmək lazımdır və s. və ilaxır. Və bunların hamısı torpağın gələcəkdə sənə bol məhsul verməsi üçün edirlər. Və yaxud da həmin dövrdə deyir, torpağın keşə gəlməsini yoxlayarlar, torpağı alıb əlinə sıxarlar, sonra onu yerə atarlar. Deyir ki, torpaq əgər dağılsa, bil ki, torpaq keşə gəlibdir, dağılır. Yəni, bu məhsul üçün tamamilə hazırdır. Bunların hamısı torpaq sərşənbəsində edirlər. Yaradılış əfsanələrindən biri də artıq sudan sonra su yavaş-yavaş çəkilir və torpaq görsənir. Gəmiqaya adlı Naxçıvanda bizim tarixi abidəmiz vardır. Bu abidədə də yəni belə deyim, Nuh tufanla əlaqədar olduğu üçün bunu xüsusilə vurğulamaq istəyirəm. Nuh peyğəmbərin gəmisi gəlibdi ora. Yəni ilk növbədə hər yer suymuş. Sonra yavaş-yavaş su çəkilərsə nə görsənər? Dağ görsənər, torpaq görsənər. Ona görə də ikinci sərşənbə torpaq sərşənbəsi yəni olduğuna biz inanırıq. Yel çərşənbəsi günündə isə əsasən isti küləklər yazın gəlişindən xəbər verir. Xalq arasında külək oyadan çərşənbə, küləkli çərşənbə kimi tanınan yel çərşənbəsi ilaxır çərşənbənin üçüncüsüdür. İnama görə bu çərşənbədə oyanan yel, külək, oyanmış suyu, odu hərəkətə gətirir. Şifahi xalq yaradcılığında yelin tanrı olması ilə bağlı müxtəlif nəğmə, əfsanə, rəvayət, mif, inanc və s. folklor nümunəsi yaranmışdı. Novruz şənliklərində icra olunan Yel Baba mərasimi öz kökü etibarı ilə qədim əcdadlarımızın yer tanrısının etiqadı ilə bağlıdır. Üçüncü sərşənbə xalq arasında yel sərşənbəsi də deyirlər. Bayaq qeyd elədim, buna Naxçıvan Muxtar Respublikasında ölü sərşənbəsi deyirlər. Çünki insanlar öz ata-babalarını, analarını, nənələrinin, ölmüşlərini, mərhumlarının qəbirlərini bugün, məhz bugün ziyarət edirlər. Naxçıvan Muxtar Respublikasında belə deyim də, vədə yeli də deyərlər və yaxud da ələyəz yeli də deyərlər. Belə deyim, sözü əqidəsi bütöv olmayan adama deyirlər ki, elə bir ələyəz yelidir. Gah bir tərəfə əylir, gah o tərəfə əylir. Naxçıvan Muxtar Respublikasında belə bir söz vardır. Ələyəz də bir bitkinin, otun adıdır. Yəni, bundan da yaz zamanı insanlar yığıb, qidalanırlar və yaxud da qurudub, quşa da saxlayırlar. Bu vədə yeli deyir ki, bir ağ yeldir həm də xalq arasında. Bunun gəlməsi ilə yazın gəlməsini bildirən əlamətlərdədir. Yəni, həmin dövrdə artıq köçəri quşlar ərazilərə, isti ölkələrə, xüsusilə də bizim də Naxçıvan Muxtar Respublikasına üst alırlar, qaranquş deyək, Hacı Leylək deyək və bunlar gəlir. Deyir ki, əgər o yaz yeli olmasa, bu quşların gəlməsi yubanar. Yaz yeli bunların gəlməsini sürətləndirir. Bununla baxdı, belə bir deyir, əsli vədə yeli yaz nəğməsi ilə qonudu eyvanıma yenə qaranquş. Belə bir deyim vardı, yəni qaranquşların gəlməsi artıq bu vədə yeli ilə bağlı. Cənubi Azərbaycanda, xüsusilə də Ərdəbil bölgəsində bununla bağlı vədə yeli əsən zamanı insanlar deyir, damın üstlərinə çıxardılar, müəyyən bir köçələr hazırlayardılar və bunları müəyyən bir hissəsində damın üstündən yeri atardılar ki, bunlar da quşların payıdır, heyvanların payıdır və yaxud da yəni, əgər bu köçələri piş
bişirməsələr, yəni inanca görə vədə yeli əsməyəcək və yaz yubanacaq, gec gələcək. Yazın da yubanması nədir? Təsərrüfat işlərinin azalmasına göstərən amillərdən biridir. Yəni bu çərşənbə xalq arasında yel çərşənbə olsa da, yəni bu çərşənbənin belə deyim də digər adları da vardı, gül çərşənbəsi də deyilir. Artıq bu dövrdə gül çiçəklər açmağa başlayır və s. və ilaxır. Boz ayın sonuncu çərşənbəsi olan od çərşənbəsinə qədimdə üskü çərşənbə, üskü gecəsi də deyilib. Od qədim Azərbaycan xalqının təfəkkürüncə işıqlı sabah, xeyir bərəkət rəmiz olub. Bu çərşənbədə tonqallar daha mühtəşəm yandırılar. Alovu ruhi arınma mərhələsinin sonu sanılardı. Od yandırıb yaxan, istilik verən məhfum kimin yox, müqəddəs sayalı, arındırıcı bir varlıq kimin təsvir edilir. Suyun yumadığını, od təmizlər ifadəsi də buradan götürülüb. Od çərşənbəsində bayram tonqalını həyat darvazasının astanasında qalayarlar. Səbəbi isə olur ki, həyətə keçən özü ilə bərabər ağırlıq pis niyyəti gətirməsin. Hamısı elə o odda yanıb yox olsun. Od çərşənbəsində həmçinin digərlər, özünü ildə bir kərə təmizlə, canını oddan keçir, atıl tonqal üstündən. Od çərşənbəsində başqa bir yaxşı adət də olub ki, qonun qonşular yasta olan ailənin həyətində tonqal çatar, bununla da o ailəni yastan çıxararmışlar. Sonun çərşənbə o çərşənbəsidir, ancaq xalq arasında ilaxır deyərlər. Ordubad bölgəsində bu çərşənbəyə yedi ləvin deyərlər. Ümumiyyətlə, Naxçıvan Muxtar Respublikasında sonuncu çərşənbə həm bütün çərşənbələrdən, həm də hətta belə qeyd eləyəm ki, Novruz bayramından da daha təmtaraqlı keçirilir. Yəni, bu çərşənbəyə insanlar çox önəm verirlər. Axır çərşənbəyə ilin axırı da deyirlər, yəni sonuncu çərşənbədir. Bundan sonra artıq il təzələnəcək, yeni çərşənbəyə qədəm qoyacaqlar. Yəni bu dövrdə də bayaq qeyd elədik, o çərşənbəsidir. İnsanlar bir neçə gün öncə, hətta əvvəlki çərşənbələrdə belə başlayaraq ilaxıra hazırlıq görərdilər. Məsələn, hər kəsin evdə bir müəyyən bir işi olardı bu çərşənbə üçün. Məsələn, yaşlılar belə deyim də həm evə bazarlıq eləyərlər, həyət baza təmizlənər ondan öncə. Ondan sonra həmin günü yaşlıların evlərinə gedərlər, onun yaşlı evlərə gedərlər ki, və onları yasdan çıxarsınlar. Yəni inanca görə ki, həmin evi yasdan çıxarmasan, o evi ölmüşlərin ruhu gəlməyəcək. Heç olmasa qonşular yığışar, onun evinin qazanını odun üstündə asarlar, bir aş süzərlər. Yəni, ilaxır çərşənbəsində olmazsa olmazı odun qalanmasıdır. Çünki onun adı o çərşənbəsidir. Bu, daha çox uşaqların sevincinə səbəb olur. Uşaqlar bir neçə gün bu çərşənbəyə qalmış, belə deyim, küləş yığarlar, odun yığarlar və yaxud da dağların başında son dövlə təkər qalayarlar, belə deyim ki, od qalayarlar dağların başında, həyat bacada od yandırarlar və yaxud da bu od qalan zaman artıq, belə deyim ki, şər qarışmağa doğru gedəndə insanlar başlayar, od çərşənbəsində odun ətrafına yığışsınlar. Odun üstündən ağırlığım, uğurluğum, dərdim, bəlam, xəstəliyim bu odun üzərinə düşsün deyib onun üzərinə tullananlar. Buradan bir sual ortalığa çıxır ki, ağırlığım və uğurluğum niyə tökülsün bu odun üstünə? Məsələn, yəni bununla bağlı bizə bir neçə dənə sual da veriblər. Niyə uğurluğum? Yəni, ağırlıq xəstədir, dərd bala, uğurluq nə üçün lazımdır? Yəni uğurluq bunu, yəni artıq deyək ki, od insanları arındırır, yeniliyi, təzəliyi. Mənim nəyim varsa köhnə ildə qalsın, artıq yeni ilə mən təzə ruhda, təzə düşüncə ilə daxil olum. Bir də yeni həyata qədəm qoymaq üçün insana yol göstərir. Bir məsələni vurğulamaq istəyirəm. O çərşənbəsində odun üzərində atlamaq, tullamaq bu qədim dövrdə bəzi tədqiqatçılar yanlış olaraq atəşpərəst ilə əlaqələndirirlər. Yəni ancaq Novruz bayramında yaxud da ilaxır çərşənbəsində odun üzərində atlamaq, oda tapınmaq, oda müqəddəs kimi baxmaq. Yəni bunlar qədim türklərin mifologiyasında vardır. Ərgenekon dastanına nəzər salsaq, burada onların qurtuluşu çıxması odla əlaqədardır. Yəni bu qədim türklərlə bağlıdır. Bu günəşin yerdəki rəmzidir od. İnsanlar günəşə tapınırlar, günəşə od kimi baxıblar. Əgər od istilik olmasa insanların yaşayışı olmaz. Ona görə oda müqəddəs kimi baxıblar. İnanca görə həmin günün kimin odu alovu daha güclü yanarsa, onların evinə uğur, bol, bərəkət daha çox gələcəkdir.
Digər inanca görə həmin vaxtı qalxan yandırılmış odun tüstüsü Aran bölgəsinə gedərsə, o bölgədə bolluq bərəkət, dağlıq bölgəsinə gedərsə, dağlıq bölgəsi bolluq bərəkət olacaq. Düz yuxarı qalxarsa, heç bir bütün cahan, bütün məmləkət, bütün diyar bolluq bərəkət içərisində olacaqdır. Bu da qədim türklərin oda tapınması ilə bağlıdır. Sonra bəd ruhlardan qorunmaq üçün bəzi bölgələrimizdə odun külündən götürərdilər, deyək ki, evlərin, tövlələrin, həyat yanı sahələrin dörd tərəfinə qoyarlar. Yəni, bəd ruhlardan qorunmaq üçün. Bolluq bərəkət rəmzi olaraq su kultunda olduğu kimi, o kult səşənbəsində də odun külündən götürərlər, əkin sahələrinə səpərdilər. Toyuq düzənin artması üçün, belə deyim də, hinlərə səpərdilər. Bundan sonra od yandırıb, iki od yandırıb, qoyun quzunu onun arasında keçirlərlər ki, onların da xəstəliyi geçsin, onlar da artıb çoxalsın, bolluq bərəkət versin. Yəni, bununla bağlı o çərşənməmizdə müəyyən inanclar vardır. Tarixən oda müqəddəs baxıblar. Kiminsə qarqış eləyəndə ona sənin ocağın sönsün deyiblər, odun sönsün deyiblər. Və yaxud da kiminsə alqış eləyəndə qoy ocağın gür yansın, odun gür yansın, onu işıqlansın, şöləsi satsın. Onun ətrafında qoy insanlar qızışsın. Yəni, belə bir alqış deyiblər. Yəni, ona görə tarixən o qədim türklərin, xalqımızın, əhalimizin, naxçıvanların müqəddəs yeri olubdur. Yəni, yalan deyirəmsə, o ocağa pis baxım. Belə bir ant yerimiz olubdur. O ocağın odu məni yandırsın. Yəni, bax, bu cür alqışlar, qarqışlar, deyimlər vardır. Yəni, ocağa müqəddəs kimi baxıblar. Bundan bəzi bölgələrdə odun külünə müqəddəs baxdığına görə, onun üçün torpağından ölçərlər ki, bu bərəkətdir, o dağılmasın deyə. Bəzi bölgələrdə axar suya axıdardılar ki, axar suyar bunu yusun, aparsın, bu müqəddəsdir. Burada qalar, murdarlanar ona görə. Yəni, o çərşənbəsində onunla bağlı belə müqəddəs adət-ənlər vardır ki, sonra da uşaqlar o çərşənbəsində papaq atlıya çıxarlar, böyüklər ondan sonra həmin günü Naxçıvan Muxtar Respublikasında bir Novruz bayramı, bir də İlaxır çərşənbəsində bayramlaşmaya gedərlər, bir-birinə hədiyə aparırlar. Xalq arasında belə bir söz var ki, Naxçıvanda bir alma 7 evi gəzər. Yəni bu anlam nə ilə əlaqədərdir? Yəni ki, əsas məsələ onu sən belə deyim ki, hədiyə aparmaq deyil, onun qəlbini, onun könlünü alma, onu yad eləməkdir, onu əl tutmaq deməkdir. İnanc və adətlərimizdə əcdadlarımızın su, torpaq, külək, od kultunə tapınmasının izləri açıq-aydın görünür. Çərşənbələrdə əzizlənən bu müqəddəs ünsürlərə Azərbaycan türkləri və bütün türk dünyası bineyi qədimdən etiqad edib və inanıblar. Biz də xalqımıza üzümüzü tutub arzu edirik ki, suyunuz aydın, torpağınız bərəkətli, küləyiniz hərəkətli, odunuz hərarətli olsun.